Аптека дахил олан әджнәбі вәтендаш әджатшына алдадарақ, вердіі пулынан бірге она қайтарылан пулын қалығыны да götürerek арадан шығып. Шәкіде баш вермиш хадисе амбан аптекин тәлікәсізлік камерасына düşіп. Аптека дахил олан әджнәбі әджатшына алдадарақ пулы götürüп арадан шығып. Hadisə Şəkidə Mikail Müşvik küçəsində yerləşən aptiklərin birində baş verib. Özünə əcnəbi kimi aparan orta yaşlı bir kişi satıcılara peşəkarcasına fırıldaq gələrək 100 manat pul oğurlayıb. Məndən şampun istədi. Mən bu şampunu verdikdən sonra qiymətini bildirdim və o mənə 100 manat təklif verdi. Mən ona 94 manat qaytardım. 94 manat qaytardım sonra bildirdi ki, şampunu artıq istəmir. 94 manatı götürdüm, 100 manatı özünə qaytardım. Qaytardıqdan sonra bildirdi ki, yox, təkrar istəyir. Mən təkrar buna 94 manatı qaytardım, şampunu da verdim və 100 manatı almaq istədim. Bu anda bir neçə suallar verərək məni çaşdırdı. O peşəkarcasına fırıldaq gələrək həmin 100 manatı da götürür, güya qurağı ağrayır və dil bilən bir insanı dəvət edəcək bəhanəsi ilə aptekdən çıxaraq uzaqlaşır. O düşünmür ki, hadisələrin gedişi anbaan kameralarda əks olunub. Əczacı Nigar Tağıyeva deyir ki, həmin şəxs içəri girəndən oranı tərk edənə qədər heç bir dildə danışmayıb. Biz ona rus dilində, gördük rus dilini bilmir, sonra oğlum buradaydı ingiliscə. İngiliscə də bizə cavab vermədi. Özümüz də təəccübləndik ki, biraz Pakistanlı oxşatdığına görə təəccüblən nə cavab adam ingilis dili bilmir. Çox da belə əhəmiyyət vermədi. Yəni o heç bir dildə bizə müraciət eləmədi. Sadəcə əllə qolla başa saldırdı. Faktla bağlı ərazi polis bölməsinə müraciət olunub. Araşdırma aparılır.